Sabirabadda pambıqçılıqda 2019-cu ildə qarşıda duran vəzifələr mövzusunda Respublika müşavirəsi təşkil edilib. Müşavirədə çıxış edən Kənd Təsərrüfatı Naziri İlham Kərimov bildirib ki, həyata keçirilən tədbirlər nəticəsində son bir neçə ildə aqrar sektorda inkişaf tempi müşahidə edilir. Pambıqçılığın inkişafında texnologiyaların tətbiqinin mühüm əhəmiyyət kəsb etdiyi vurğulanıb. Görüşdə suvarma suyu, mineral gübrələr, herbisidlər, dərmanlar və texnika təminatı, aqrar sahənin kreditləşdirilməsi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Pambıqçılıq məşğul olan 100-dən artıq fermer və emal müəssisələrinin iştirak etdiyi tədbirdə Prezident İlham Əliyevin 25 dekabr 2018-ci il tarixli sərəncamı ilə 1-ci dərəcəli əmək ordeni ilə təltif olunan İskəndər Hüseynov, Əli Zamin Nəbiyev və Fazil Vəliyevə orden və vəsiqələri təqdim olunub. 2018-ci ildə hər hektardan pambıqçılıqda 55 sentner məhsul əldə etdim. Əvvəllər götürülsə də 30 sentner, İndi qalxdı keçən il 43 sentnerə. Bu il 2018-ci ildə 55 tam 100-dən neçə sentnerlə məhsul əldə etdik. İnşallah bu ilki ildə əkdiyimiz əkin sayəsi də pambıq sayəsi çoxdur və gözlənilən məhsul da mənə elə gəlir ki 60 sentnerdən aşağı olmayacaqdır.